101-ci hərbi hava qüvvələrinin əskərləri üçün Manas bazası Mərkəzi Asiyanın ürəyində Amerikanın bir hissəsidir. Onların əsas təyinat yeri olan Əfqanistanın döyüş meydanları buradan 2 saatlik məsafədə yerləşir. Manasdakı tankerlər Əfqanistan üzərindən uçan təyyarələri yanacaqla təmin edərək bu dağlıq ölkədə enişə ehtiyacı aradan qaldırır. Bir də ki, Talibanın Pakistan boyu maşın karvanlarına hücumuna görə Qırğızıstandan hava yolunun əhəmiyyəti daha da artır. Polkovnik Dwight Sons Manas mərkəzinin komandiridir. Qırğızıstan mövqeyinə görə ətraf ölkələrlə birlikdə nüfuz dairəsi baxımından öz-özlüyündə Mərkəzi Asiyanın gözüdür. Polkovnik Sons Manas'a gələn həftə buradan 320 kilometrlik məsafədə yerləşən Oş şəhərində etnik Qırğız və Özbəklər arasında qarşıdurma oldu. Yüzlərlə insan həlak oldu. Ötən dövrdə Qırğızların siyasi ehtiraslarının qızması ABŞ bazasının xeyrinə olmadı. Keçən il Qırğızıstan parlamenti Amerikalıların bazadan çıxması üçün lehinə 78, əleyhinə bir səslə səs vermişdi. Washington illik icara haqqını 4 dəfə artıraraq 60 milyon dollar etməklə vəziyyəti dəyişdi. Alişər Həmidov Qırğız alimidir. İndi bu partiyalar bazanı ərazidən çıxarmağa dair yenidən təbliğat aparırlar. Onlar mübahisə edərək bildirirlər ki, onların bütün problemlərinin səbəbi Qərbin mövcudluğudur. Bəzi siyasətçilərin bazanın ləğv edilməsinə çağırışının şahidi olmuşam. Onlar ümid edirlər ki, bundan sonra Qırğızıstan özünün sabitliyini və istiqlaliyyətini geri qaytara biləcək. Müxalifət eyni zamanda Rusiyadan da gəlir. Moskva Qırğızıstana 1876-cı ildən Sovet İttifaqı 1991-ci ildə dağılana qədər hakimlik edib. Bugün Qırğızıstan dünyada yeganə ölkədir ki, Amerika və Rusiyanın hər ikisinin bu ərazidə bazaları var. Leonid Bandarich Rusiyada məsləhətçidir. Bandarich deyir ki, ABŞ bazası 2001-ci ildə müvəqqəti olaraq bir il müddətinə açılmışdır. O, bu bazaya Amerikanın Mərkəzi Asiyadan neft və qaz və Əfqanistanda təbii ehtiyatlara çıxışını təmin etmək üçün regionda öz mövqeyini möhkəmləndirərək geniş planın bir hissəsi kimi baxır. Rusiya bu bölgədə böyük təsirə malikdir. Yaşı 30-dan yuxarı olan əhalinin əksəriyyəti rus dilində danışır. Sakinlərin 5-də 1 hissəsi Rusiyada işləyir. Onların evə göndərdikləri pul belə yoxsul, dənizə çıxışı olmayan və 5,3 milyon əhalisi olan ölkə üçün mühüm həyat mənbəyidir. Manas bazasındakı Amerikalılar yerli əhalinin rəğbətini qazanmaq üçün çox işlər görürlər. Paytaxt Bişkekdə siyasi təhlilçi Valentin Bagatirov Qırğızların ABŞ bazasına münasibətinin yumuşaldığını deyir. O bildirir ki, əksər siyasətçilər bazanın dövlət büdcəsinə müsbət təsiri, inkişaf layihələri, beynəlxalq hava limanını təkmilləşdirmək və 9 nəfər sakini işlə təmin etməyinin mühümlüyünü anlamağa başlayır. Vaşinqtondan Bəxtiyar Zamanov, Amerikanın səsi.